20-24 may tarixində Çinin paytaxtı Pekin şəhərində keçirilmiş Nefqaz mühəndisləri, gələcək Nefqaz mühəndisləri forumunda Azərbaycanı təmsil etmiş 10 nəfərlik nümayəndə heyətinin iki tələbəsi Bakı Neft Məktəbində olmuşdu. Yəni mən Ümid Tarlanlı və SBI Nefqaz Mühəndisliyi Bakı Neft Məktəbi bölməsinin prezidenti Fidan Səlimzadə. Biz SBI-nin bir çox tədbirlərində fəal iştirak etdiyimizə görə bu nümayəndə heyətinin tərkibinə seçilmişik. Forumun məqsədi nədən ibarət idi? Müxtəlif ölkələrdən olan nefqaz mühəndislərini, kimya mühəndislərini bir araya toplamaq, onlara müxtəlif mühazirələr vermək, onlar bilik yarışlarına cəlb etmək və müxtəlif mədəniyyət günləri çərçivəsində onlar arasındakı əlaqələri daha da möhkəmləndirmək. Həmçinin forumun müəyyən bir günü tələbələr üçün müxtəlif şirkətlərdə təcrübə keçmək imkanı yaradılmışdı müxtəlif günlərdə və bir çox tələbələr də bu imkandan istifadə edə bilmişdilər. Deməli, biz həmin tədbir çərçivəsində Nefqaz Mühəndisləri Bilik Yarışında, yəni Petrokap adlanan bir yarışda iştirak etdik. Bakı Aliyyə Məktəbi komandası olaraq yarım finala vəsiqə qazandıq və digər universitetdə olan tələbələr də ikinci yer tutmaqla Azərbaycanı yüksək səviyyədə təmsil etdilər. Mədəniyyət günü çərçivəsində mən və digər universitetdə olan bir qız Azərbaycan milli rəqsini ifa etdi. Bu, auditoriyada böyük əksada doğurdu, böyük ajitaj doğurdu. Və onlar bizimlə şəkil çəkdirmək üçün, milli geyimlərimizlə şəkil çəkdirmək üçün sıraya düzülmüşlər. Və rəqsdən sonra biz Azərbaycan təmlarından ibarət olan bir süfrə açdıq. Və demək olar ki, auditoriyanın əksəriyyətinin bu təamlar çox xoşuna gəldi. Və mən milli paltarda olduğuma görə müxtəlif tələbələr yaxınlaşırdılar və Azərbaycanın tarixi, coğrafiyası haqqında məlumat istəyirdilər. Və mən həmçinin mənim digər yoldaşlarım, Xəzər Qafqazdan olan yoldaşlarım, müxtəlif məlumatlar verdik. Dağlıq Qarabağ münaqişəsi haqqında Azərbaycan harada yerləşir, Azərbaycanın coğrafiyası haqqında və onlar çox maraqlandılar və qeyd etdilər ki, mütləq gələcək beynəlxalq tədbirlərdə Azərbaycanda iştirak edəcəklər, öz universitetlərini təmsil edəcəklər. Biz bir-birimizdən kontaktları götürdük və mütləq bir-birimizlə əlaqə saxlayacağıq. Forum çərçivəsində digər günlərdə Pekin və Pekin ətrafı şəhərlə tur təşkil olundu və biz orada da iştirak etdik və Azərbaycan bayrağı ilə müxtəlif tarix abidələrdə şəkillərimizi çəkdirdik. Çıxışımız sonunda rektorumuz Elmar Qasımova bizə müəyyən imkan yaratdığına görə, tədbirdə iştirakımız üçün imkan yaratdığına görə öz xüsusi təşəkkürümü bildirirəm və təbii ki, bizə maliyyə dəstəyi verən SBI Azərbaycana öz dərin minnətdarlığımı bildirirəm, çünki həm bizi seçiblər, həm də bizim bütün maliyyə dəstəyimizi bu təşkilat özlərini götürmüşdür. Təşəkkürlər. Mən Səmzadə Fidan, Bakı Əli Neft Məktəbinin 3-cü kurs Neftqaz mühəndisinin tələbəsiyəm. Həmçinin mən Neftqaz mühəndislərinin cəmiyyətinin Bakı Əli Neft Məktəbində olan bölməsinin sədriyəm. Deməli, bu ayın 20-sindən 25-inə kimi SBI Azərbaycan tərəfindən göndərilən Azərbaycan təmsilçiləri arasında mənim qrup yoldaşım Ümid Tərlanı Bakı Əli Neft Məktəbinin bölməsini təmsil etmişdik. Bu tədbirin açılış günündə hər öz fəaliyyətindən, həm də ki, institutların haqqında məlumat verməli idi. Neft Məktəbinin haqqında məlumat verdim. Həmçinin SBI Baku Harrow School bölməsindən məlumat verib, biz keçirdiyimiz bir neçə layihədən məlumat verdim. Həmçinin Azərbaycanda olan başqa bölmələrin haqqında məlumat verib, SBI Azərbaycan Bakı Əli Neft Məktəbində və digər universitetlərində göstərilən fəaliyyətindən məlumat verdi. Bu məlumat tədbirin iştirakçılarında çox maraqla qarşılandı və deyə bilərəm ki, öz
bizdən sonra olan təqdimatlarda iştirakçılar hər dəfə Azərbaycanı və bizim institutumuzu qeyd etmişdilər. Sonda mən SBA Azərbaycan təşkilatına yazılmış şəraitinə görə öz təşəkkürümü bildirmək istəyirəm. Və Bakı Ali Neft Məktəbində Neft-Qaz Mühəndislərinin Cəmiyyətinin fəaliyyətinə dəstək etməyinə görə bizim rəhbərinə öz minnətdarlığımı bildirirəm.